Qardaş Türkiyənin nüfuzlu media orqanlarından olan Habertürk qəzetinin tanınmış yazarı Gürşad Sorlu son günlər Azərbaycan-Ermənistan sərhədində yaşanan gərginliyə köşə əsr edib. Azmarka.az xəbər verir ki, müəllif 44 günlük qələbədən sonra yaşanan prosesləri analiz edib. Yazır ki, Rusiyanın vasitəsiliyi ilə sona çatan Qarabağ savaşından sonra Azərbaycanın işğalda olan torpaqlarının 80% azad olundu. Lakin bu anlaşmadan sonra yeni və uzun sürən bir proses başlandı. Artıq problem tərəflər arasında psixoloji savaşın bir halına gəlir, deyə müəllif yazır. Müəllif bildirir ki, Laçın bölgəsindəki Qaragöllə bağlı sərhəd anlaşılmazlığından Rusiya yararlanmağa çalışır. Moskva sərhədlərin müəyyən olunmasında özünün iştirakını göstərmək istəyir. Aldığım xəbərə görə 4 və ya 5 kənd Azərbaycana verilə bilər, deyə müəllif qeyd edir. Türk yazar xüsusi qeyd edir ki, Paşinyan və digər rəsmilər nə qədər sərt açıqlamalar versələr də, arxa planda Azərbaycanla dialoqu qoruyub saxlamaq istəyirlər. Bunu yaxşı bilirəm. Bakının da Ermənistanın daxili siyasətini yaxın izlədiyini əlbəttə söyləməyə gərək yox. Dolayısıyla bundan çıxış edərək sülh prosesini baltalamaq istəyən Ermənistandakı bəzi dairələr bu gerçəkliyi yaxşı görməlidirlər, deyə fikrini bölüşüb.